Hər vaxtınız xeyir olsun. ARB Ulduzun bütün izləyicilərini həftənin ilk iş günündə salamlayıram. Sosial şəbəkələrin ən son yenilikləri ilə tanış olmaq istəyənlər üçün virtual həyat efirdədir. Hər zaman öz həmkarlarından bir addım öndə olmaq üçün marafon qarşısına çıxan məşhurlar çalışırlar ki, sosial şəbəkələrdə ən maraqlı görüntülərini paylaşsınlar. Bizim vəzifəmiz isə ondan ibarət ki, həmin görüntülərin maraqlı olanlarını seçib sizə təqdim edəyək. İlk görüntümüzün qəhrəmanı Amerikalı aktrisa Kate Hudson-dır. Aktrisanın qrim otağında dinlədiyi musiqi onu öz əsrinə çevirib. Belə demək mümkünsə, Kate-in bütün obrazlarını, səhnə fəaliyyətini yadından çıxarıb. Aktrisa özünü milyonlarla fanatın qarşısında əl çatmaz müğənni kimi hiss eləyib. Deyəsən, bu da son zamanların dəbidir. Hərə bir mikrofon alıb əlinə, harada olsa mahnı oxuyur. Yetər ki, desinlər, bu da oxuya bilir. Ancaq həmkarı Natanın səsinə, nəfəsinə söz atmaq olmaz. Haqqına deməliyik ki, aparıcımızda bu əl alınıb. Muhtacım inan senin bir tek sözüne Yalvarsam ağlasam kapansam dizine döner miyiz yine eski günlere Uzun zamandır hasret kaldım yüzüne Muhtacım inan senin bir tek sözüne Sıra gəlib çatdı, baxanların bir də baxım deyəcəkləri ecazkar fotogaleriyamıza. Amerikalı aktrisa, müğənni və model Bella Thorne, Braziliyalı model Camila Cabello, İngiltərəli aktrisa Kate Beckinsale, Amerikalı top model Devon Windsor, İsveçli model Elza Hosk, Almanyalı model Stefan Gissinge, Rusiyalı müğənni və aktrisa Olga Arlova yenə də paylaşdığı şəkillərlə gözəllik nümunəsi olduqlarını bir daha sübut ediblər. Fransalı top sehirbazı Melody Donchet məşq üçün özünə hələ uyğun yer tapa bilməyib deyəsən. Gəh hovuz kənarında, gəh parkda, gəh da evdə ağlasığmaz fəndlər nümayiş etdirən futbolçu belə görünür ki, hər anın öz dəyəri var deyib vaxt ikisinə yol vermək istəmir. Qadınlar gözəl və zərif olduqları qədər tutduqları işdə güclü və tələbkardılar. Türkiyəli aktrisa Ebru Cündübəyoğlu deyəsən yeni peşəyə yiyələnmək fikrinə düşüb. Saxsı qablar hazırlamaq üçün qollarını çırmalayıb ağır bir işin altına girən sənətçi yəqin nə etdiyini yaxşı bilir. Bu da bir enteresanlıq verdi. Kendi tarzını yarattı. Bir soyut oldu, soyut sanat. O eve çıktı. Bunu yapan herkes tercih ediyor. Aptırına bakın ben de yapayım değil. Ağıllı düşməndən qorxma, dəli dostdan qorx deyimi sanki Timothy üçün səslənib. Dostu ilə bir araya gələn rusiyalı müğənni onu bir saniyə belə sakit dayanmağa qoymayıb. Onlar liftdən həyətə, həyətdən saunaya, oradan da hovuza qədər əməlli başlı tər töküblər. Rusiyalı model və müğənni Olga Buzova gecənin nisbi sakitliyinə bürünərək rəqs etmək eşqinə düşüb. Soyuq havada şortla rəqs edən model üşüsə də özünə ürək dirək verərək soyuğun ona təsir etmədiyini deyib. Yenə
не холодно. Мне вообще не холодно. Говорите, когда снимаете. Belə, məşhurların ən son paylaşımlarından xəbərdar olmaq istəyirsinizsə, həftə içi 5 gün, saatlarınız 9, 12, 15 və 20.00-ı göstərdikdə diqqətiniz ayırboldunuz olsun. Sonda isə geyimimə görə Gəncə Şəhər Nizami Gəncəvi Prospekti 382 ünvanında yerləşən Kamelia Qadın Geyimləri mağazasına təşəkkürümü bildirirəm. Görüşmək ümidi ilə hələlik.